Xırdalan şəhərin tam mərkəzində, Heydər Parkına yaxın bir otaqın iki otağa düzəlmə təmirli bir mənzil çəkib sizə təqdim edirik. Qeyd edim, orta mərtəbə, orta bala, orta mərtəbə, orta blokda yerləşir. Ümumi sahəsi 40 kvadrat. Baxın, 40 kvadrat daxili sahəsidir. Yəni belə deyək, istə 40 kvadratdır. Mənzilin hal-hazırda yataq otağındayıq. Deməli, mənzil tam təmir olunub, təmirdən sonra işarəsi yoxdur. Mənzilin əsas seyf qapısıdır. Daxil olduqda sağ tərəfdə burada sanitar qovşağıdır. Qiymət çox əla bir qiymətdir. Arxada yataq otağı da az öncə çəkib sizə təqdim elədik biz yataq otağımızı. Burada qonaq otağıdır. Qonaq otağının baş tərəfində mətbəx nəzərə alınıb. 40 kvadratlı bir otağın iki otağa düzəlmə bir mənzildir. Satış qiyməti 78 min manat. Real alıcı endirim olunacaq. 16 mərtəbəli binanın 3-cü mərtəbəsidir. Sənəd müqavilədir. Xırdalanın tam mərkəzi Heydər Parkının yanında Abşeron City-yə Abşeron City MTK-ya məxsus bir binada yerləşir. Mənzillə də bağlı əlavə nəsə sual olarsa, məlumat almaq üçün aşağıda qeyd olan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Dəyərli izləyicilər, sizin də Xırdalan şəhərində əmlakınız varsa, əmlakınızı tez bir zamanda satmaq istəyirsə, bizə müraciət edə bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.